Hamımızın Rəmiş kimi tanıdığımız, tanınmış gitarası Rafiq Hüseynovun həyat yoldaşı Arzu xanım açıqlama verib. Bir qaz son xəbər ajansından xəbər verir ki, o bu barədə ARB telekanalında yayımlanan verilişə danışıb. Arzu xanım bildirib ki, 1979-cu ildə el adəti ilə deyil, qoşulub qaçmaqla Rəmişlə evlənmişik. Rəmişin istəyi ilə övladımızın adına onun atasının adı Hüseyin qoyuldu. Rəhmətlik anam görürdü ki, Rəmiş evdən gedir. Bir də bir həftədən sonra gəlirdi ki, Gürcüstanda toyda idim. Bizim nə davamız, nə söz söhbətimiz olub. O heç vaxtı mənim qəlbimə dəyən söz deməyib. Allah var başımın üstündə. O məni döyüb söyməyib. O mənə övladı kimi baxıb, mənə balam deyirdi. Onunla mənim aramda 14 yaş fərqimiz var. Bir dəfə də itkin düşüb qaydanda anam dedi ki, bir də xahiş edirəm gəlmə. Anam ona dedi ki, mənim övladımın onsuz da taleyini pozmusan, belə ailə olmaz, gəlmə. Gedəndən sonra Rəmiş dəfələrlə geri gəldi. Amma mən gördüm ki, valideynlərim düz deyir, belə ailə olmur.